Ölkə və dünya gündəmi ilə qarşınızdayıq. ARB xəbərin bugün olan əsas buraxılışı başladı. Studiyada Səlminə Ələkbərlidir. Axşamınız xeyir olsun. Anonslar var. Anti-Azərbaycan kampaniyası İrana xeyir gətirməyəcək. Rəsmi Bakı Tehranı ətrafına yaxşı baxmağa çağırdı. Hamilə qadınların vaksin olunması, peyvənd olunmasına əks göstəriş yoxdur. Paytaxtın bir nömrəli dərdi artıq fəlakətli bir vəziyyətdədir. Qiymət artımı, bahalaşma ildırım sürətlə gedir. Məclisdə əlamətdar günlərin adları dəyişdirildi. Yolun tutulması azmış kimi əlavə maneələr yerləşdirilib. Gediş-gəliş yolunun ortasından təkərlər düzülüb. Dayanmaq üçün nə qədər pul verirsiniz? Bura bir mi? Buranı nə vaxtdan bağlayıblar, təkər qoyublar? Olar ardısa bir iki ay. Bağlayanların kim olduğunu soruşduqda eşitdiyimiz ənənəvi cavab. Valla onu bilmirəm. Cavabdeh qurumun tapılmadığı paytaxtın daha bir mənzərəsini göstərəcəyik. Universiteti bitirdilər, iş tapa bilmədikləri üçün peşə təhsilinə üz tutdular. 5 il, 6 ildən sonra görürsən ki, sən o sahə üzrə demək olar ki, işləyənmirsən. İşə götürənlər ali təhsil müəssisələrinin verdiyi 4 illik təhsilə etibar etmir, yoxsa əmək bazarının tələblərinə uyğun işçi yetişdirilmir? Ali təhsil müəssisəsi əmək bazarından çevik işləməlidir. Peşə təhsili vasitəsilə qısa bir müddətdə əmək bazarına daxil olmalılar. Diplomunu rəflərdə tozlandırıb peşə arxasınca gedənlərdən və buna məcbur edən səbəblərdən danışacağıq. Bəli, diqqətiniz bizdə olsun. İndi təfərrüatı ilə olacaq. Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin adı dəyişdirilərək Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi adlandırılıb. Bununla bağlı Prezident İlham Əliyev fərman imzalayıb. Sənədə əsasən həm də adı dəyişdirilən Nazirliyin tabeliyində Yerüstü Nəqliyyat Agentliyi və Dövlət Dəniz və Liman Agentliyi publik hüquqi şəxs yaradılıb. Ölkə başçısının digər fərmanı ilə sahibkarlığın inkişafını dövlət dəstəyi sahəsində idarə etmənin təkmilləşdirilməsi məqsədi ilə Biznesin İnkişafı Fondu yaradılıb. Beynəlxalq hüququn normaları və beynəlxalq təşkilatların qərarları ilə bağlı ikili standartlar və selektiv yanaşmanın tətbiqi dünyada münaqişələrin ədalətli həllinə mənfi təsir göstərir. Azərbaycan da son 30 il ərzində belə selektiv yanaşmaya məruz qalıb. Prezident İlham Əliyev qoşulmama hərəkatının 60 illiyinə həsr edilən yüksək səviyyəli toplantı video formatda çıxışı zamanı belə deyib. Dövlət başçısı Ermənistanın bu ikili standartlardan istifadə etdiyini də diqqətə çatdırıb. Ermənistan 30 il ərzində Azərbaycan ərazilərinin 20%-ni işğal altında saxlaya bildi. Cəzasızlıqdan həvəslənən Ermənistan daha da irəliyə gedərək Azərbaycanı yeni torpaqlar uğrunda yeni müharibə ilə hədələyir, dövlət sərhəddi və keçmiş təmas xətti boyu hərbi təxribatlara əl atırdı, deyən Prezident İlham Əliyev daha sonra onların layiqli cavab aldığını bildirib. 44 günlük vətən müharibəsi nəticəsində tamamilə məğlub edilmiş Ermənistan 2020-ci il noyabrın 10-da kapitulyasiya aktını imzalamağa məcbur oldu. Azərbaycan özü BMT Təhlükəsizlik Şurasının yuxarıda qeyd etdiyim qətnamələrinin icrasını təmin etdi, 30 illik münaqişəyə son qoydu və hərbi siyasi yollarla ərazi bütövlüyünü və tarixi ədaləti bərpa etdi. Dağlıq Qarabağ münaqişəsi keçmişdə qaldı. Prezident İlham Əliyev Ermənistanın işğal dövründə Azərbaycanın şəhər və kəndlərini, mədəni və dini obyektlərini qəsdən dağıtdığını bildirib. Deyib ki, bunu etməkdə Ermənistanın məqsədi həmin ərazilərdə əsrlər boyu yaşamış Azərbaycan xalqının izini silmək olub. Dövlət başçısı qoşulmama hərəkatına üz dövlətlərin yekdil qərarı ilə Azərbaycanın sədrlik müddətinin uzadılmasından da danışıb. Bu il hərəkata üzv olan dövlətlər yekdilliklə Azərbaycanın sədrlik müddətinin daha bir il, 2023-cü ilin sonuna qədər uzadılması barədə qərar vermişlər. Biz bunu Azərbaycanın hərəkata uğurlu və səmərəli sədrliyinə verilən qiymətin əlaməti kimi yüksək dəyərləndiririk. Azərbaycan qoşulmama hərəkatı çərçivəsində həmrəyliyin bundan sonra da möhkəmləndirilməsi və hərəkatın siyasi çəkisinin və qlobal nüfuzunun artırılması istiqamətində fəaliyyətinə davam edəcək. Biz COVID-19-dan sonrakı dövr üçün fikir mübadiləsinin aparılması və hərəkatın mövqeyinin formalaşdırılması məqsədi ilə qoşulmama hərəkatına üzv dövlətlərin yüksək səviyyəli iclasının keçirilməsini təklif etmişik.
Dünyanın 2020-ci ilin əvvəlində COVID-19 pandemiyasına məruz qaldığı dövrdə Azərbaycanın hərəkatda sədirliyinə məsuliyyətlə yanaşdığını bildirən Prezident İlham Əliyev pandemiya nəticəsində yaranmış təhdidlərə vaxtında və adekvat cavab verilməsi üçün ciddi səylər göstərildiyini deyib. Biz 2020-ci ilin may ayında qoşulmama hərəkatının dövlət və hökumət başçıları səviyyəsində onlayn zirvə toplantısının keçirilməsi təşəbbüsünü irəli sürmüş və onu təşkil etmişik. Zirvə toplantısının praktiki nəticəsi olaraq qoşulmama hərəkatına üzv dövlətlərin əsas humanitar və tibbi ehtiyaclarını əhatə edən məlumat bazası yaradılmışdı. Ümumdünya Səhiyyə Təşkilatı pandemiya ilə mübarizədə qoşulmama hərəkatına üzv dövlətlərin mövcud ehtiyaclarını təmin edilməsi üçün həmin məlumat bazasından istinad mənbəyi kimi istifadə edir. Dövlət başçısı qoşulmama hərəkatının təməlini ərazi bütövlüyünə hörmət, aqressiv davranışlardan çəkinmə və daxili işlərə müdaxilə etməmə kimi prinsiplər təşkil etdiyini vurğulayıb. Həmçinin ölkələrin ərazi bütövlüyünün pozulması və güc tətbiqinin yol verilməz olduğunu diqqətə çatdırıb. Vüsal Lalayev, ARB Xəbər. Qoşulmama hərəkatının 60 illiyi münasibəti ilə keçirilən yüksək səviyyəli görüş çərçivəsində Azərbaycan və Türkiyənin xarici işlər nazirləri Ceyhun Bayramovla Mövlud Çavuşoğlu Belqradda görüşüblər. Görüşdə iki tərəfli əlaqələr və noyabrın 12-sində İstanbulda keçiriləcək Türk Şurası zirvəsinə hazırlıqlar müzakirə olunub. Daha bir görüş isə Türkiyə və Rusiyanın xarici işlər nazirləri Mövlud Çavuşoğlu ilə Sergey Lavrov arasında reallaşıb. Rəsmilər Belqradda hər iki ölkə liderinin Soçidə müzakirə etdikləri məsələlərdən danışıblar. Azərbaycan, Rusiya və Ermənistan dini liderlərinin görüşünün vaxtı məlum olub. Şeyxülislam Allah Şükür Paşazadə Kiril və 2-ci Qaregin arasında üç tərəfli görüşün oktyabrın 13-də keçirilməsi planlaşdırılır. Rusiya tərəfinin təşəbbüsü ilə reallaşacaq görüş Patriarxın Danilov iqamətgahında təşkil ediləcək. Oktyabrın 12-sində isə Şeyxülislam Allah Şükür Paşazadənin Moskva və bütün Rusiya Patriarxı Kirillə iki tərəfli görüşü reallaşacaq. Əfsuslar olsun ki, İran Xarici İşlər Nazirliyi Azərbaycana qarşı böhtan kampaniyasından əl çəkmir. Bu kimi ittihamları qətiyyətlə rədd edirik. Biz 44 günlük müharibə dövründə bəyan etmişdik və indi də növbəti dəfə vurğuluyuruq ki, Azərbaycan ərazisində heç bir terrorçu olmayıb və yoxdur. Ümumiyyətlə, terrordan əziyyət çəkmiş ölkə kimi Azərbaycan ərazisində heç zaman terrorçulara yeri olmayıb. Bu fikirləri Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva, İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahiyanın Livanın Əlmanar televiziya kanalına müsahibəsində Azərbaycanla bağlı söylədiklərinə münasibət bildirərkən deyib. Anti-Azərbaycan kampaniyası İrana xeyir gətirməyəcək. Məlumdur ki, bu əsassız ittihamların səbəbləri İran yük maşınlarının Azərbaycan ərazisinə qanunsuz daxil olmasının qarşısının alınmasıdır və Azərbaycan torpaqlarının işğaldan azad olunmasıdır. Terrorçuları axtarmaq istəyənlərə məsləhətimiz odur ki, onlar öz ətraflarına yaxşı baxsınlar. Xatırladırıq ki, hələ ötən ilin oktyabr ayında Azərbaycan Xarici İşlər Nazirliyi ölkənin o zaman işğal altında olan ərazilərinə gedən döyüşlərdə Erməni muzlu döyüşçülərinin iştirakına dair konkret faktlara əsaslanan məlumatı ölkəmizdəki diplomatik korpusa, o cümlədən İran İslam Respublikasının səfirliyinə təqdim edib. İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahiyan müsahibəsində Azərbaycana səfər edəcəyini də açıqlayıb. Konkret vaxt açıqlamasa da nazir səfərin uyğun bir zamanda reallaşacağını deyib. Abdullahiyan Ermənistana da gedəcəyini bildirib. Dövlət Sərhəd Xidməti İranın nizam-intizam qüvvələrinin sərhəd qoşunlarının komandanının həqiqətə uyğun olmayan açıqlamalarına cavab verib. Bildirilib ki, Azərbaycanın dövlət sərhədində hər hansı üçüncü dövlətin qüvvələri heç vaxt olmayıb, hazırda yoxdur və bundan sonra da olmayacaq. Eyni zamanda vurgulanıb ki, Azərbaycanın dövlət sərhədlərinin etibarlı müdafiəsi və mühafizəsi üçün dövlət sərhəd xidmətinin xarici qüvvələrinin dəstəyinə ehtiyacı yoxdur. Ermənistanla dövlət sərhədində Qoruz-Qafan yolunun Azərbaycan ərazisinə keçən hissəsində sərhəd və gömrük nəzarətinin tətbiq olunması isə ölkəmizin suveren hüququdur. Dövlət sərhədində Azərbaycanın maraqlarına qarşı yönələn istənilən təxribatın qarşısı bundan sonra da qətiyyətlə alınacaq.
Bu arada İranda ağır yol qəzası olub. Hadisə Xaş və Sarvan yaşayış məntəqələri arasındakı avtomobil yolunda baş verib. İki nəqliyyat vasitəsinin toqquşması nəticəsində 11 miqrant ölüb, 49-u yaralanıb. Məlumata görə xəsarət alanlar və ölənlərin hamısı qanunsuz miqrantlardır və onlar İranın mərkəzi əyalətinə getmək istəyirlərmiş. Sabah Moskvada Rusiya Prezidenti Vladimir Putin və Ermənistanın başnaziri Nikol Paşinyan arasında görüş olacaq. Bu barədə Kremlin mətbuat xidməti məlumat yayıb. Görüşdə Rusiya, Ermənistan və Azərbaycan liderlərinin 10 noyabr və 11 yanvar tarixli bəyanatlarının həyata keçirilməsindən eləcə də regionda sabitliyin möhkəmləndirilməsi, iqtisadi əlaqələrin qurulması istiqamətində atılacaq addımların nəzərdən keçirilməsi planlaşdırılır. Bundan əlavə Avrasiya məkanında iki tərəfli əlaqələrin də inteqrasiya birliklərində qarşılıqlı əlaqələrin inkişafının aktual məsələləri müzakirə olunacaq. Universiteti bitirdilər, iş tapa bilmədikləri üçün peşə təhsilinə üz tutdular. 5 il, 6 ildən sonra görürsən ki, sən o sahə üzrə demək olar ki, işləyənmirsən. İşə götürənlər ali təhsil müəssisələrinin verdiyi 4 illik təhsilə etibar etmir, yoxsa əmək bazarının tələblərinə uyğun işçi yetişdirilmir? Ali təhsil müəssisəsi əmək bazarından çevik işləməlidir. Peşə təhsili vasitəsilə qısa bir müddətdə əmək bazarına daxil olmaq olar. Diplomunu rəflərdə tozlandırıb peşə arxasınca gedənlərdən və buna məcbur edən səbəblərdən danışacağıq. Növbədə hələlik günün statistikası var və son sutkada infeksiya bugün 611 yeni yoluxma faktı qeydə alınıb, 638 nəfər sağalıb və 13 nəfər dünyasına dəyişib. Hazırda aktiv xəstə sayı 12452 nəfərdə, son sutkada virus əleyhinə 511 vaksin vurulub. Ölkədəki vurulan peyvəndlərin ümumi sayı 8 milyon 900.000-i ötüb. Və Bakıda koronavirusa görə daha bir sinif distant təhsilə keçib. Bu dəfə 51 nömrəli tam orta məktəbin 1A sinifinin müəlliminin COVID-19 infeksiyasına yoluxduğu təsdiqləndiyindən həmin sinifdə əyani tədris prosesi 14 gün müddətində distant təhsilindən əvəzlənib. Bakı şəhər üzrə təhsil idarəsindən bildirilib ki, eyni zamanda paytaxtdakı 225 nömrəli tam orta məktəbdə təsərrüfat işləri üzrə direktor müavininin COVID-19 infeksiyasına yoluxduğu təsdiqlənib, lakin o digər şəxslərlə təmasda olmadığına görə məktəbdə distant təhsilə keçməyib və onu da bildirilib ki, idarədən hər iki məktəbdə əyani təhsil də davam edir. Bəli, hələlik bəladan qorunmaq üçün yeganə yolumuz vaksin olunmaqdır. İndi hamilə qadınlara da peyvənd vurulması təklif edilir. Bu barədə Milli Məclisin bugünkü iclasında fikirlər səsləndirilib. İclasda bəzi sosial məsələlər müzakirə olunub, həmçinin müstəqillik günü haqqında qanun layihəsinə dəyişiklik edilib. Milli Məclisin bugün keçirilən iclasına cari məsələlərin müzakirəsi ilə başlanıldı. Vaksinasiya ilə bağlı danışan deputat Rəşad Mahmudov hamilə qadın və süd verən anaların vaksinasiya olunmasını təklif etdi. Deputat hamilə qadınların peyvənd olunmasının əks təsir yaratmadığını bildirdi. Əks göstəriş sertifikatı da hüquqi cəhətdən qətiyyən doğru bir addım deyil. Çünki Azərbaycan həkimi, Azərbaycan səhiyyəçisi bunu verdiyi zaman sabah ola biləcək hər hansı bir həyati təhlükədən ötürü, yəni bir ana COVID peyvəndi olmadığına görə həyatını itirdikdən sonra dövlətin səhiyyə qurumlarına qarşı məhkəməyə müraciət edə bilər və Dünya Səhiyyə Təşkilatının və dünyadakı aparıcı ölkələrdə olan göstərişlərə görə də bu çox rahat bir şəkildə sübut edilə bilər ki, əslində hamilə qadınlara peyvənd olunmasına əks göstəriş yoxdur. Azərbaycanda tıxac problemini üzərinə götürmək istəyən qurum yoxdur. Bu fikri isə deputat Fasil Mustafa səsləndirdi. Təhsil müəssisələrinin açılması ilə aktuallaşan problemin həlli ilə bağlı qurumların bir il ərzində görəcəkləri proqramları təqdim etmələrini təklif etdi. Bakının tıxac problemi artıq fəlakətli bir vəziyyətdədir. Bütün dünyanın böyük şəhərlərində belə bir tıxac var. Orada heç olmasa hansısa bir qurumun rəhbəri çıxır qabağa, deyir ki, tıxacla bağlı bir il sonra biz bu tədbiri görəcəyik. Şəhərdə yolların böyük əksəriyyəti tank istehkamı əleyhinə qurulmuş, sanki maniyələrə bənzəyir. Yolların çoxu da gedib dalana dirənir. Bir çox yollar ümumiyyətlə geri dönmək üçün hansısa bir variant fikirləşilməyibdir. Digər tərəfdən yağış suyunun da
kanalizasiya xəttinə axıdılması dünya təcrübəsində Azərbaycanın bir yeniliyidir. Bu məsələ ilə bağlı müvafiq qurumlar məlumat versinlər ki, bu tıxasla bağlı bir ay sonra nə etmək istəyirlər? Bir il sonra hansı planları var? Cari məsələlər müzakirə edilərkən qiymət artımı da diqqətdə olan mövzulardan oldu. Qiymət artımının əsasının olub-olmaması ilə bağlı Milli Məclisdə danışıqlar keçirilməsi təklif olundu. Tarif Şurası nə iş, hansı prinsiplərdən qiymətlər dəyişilir, bahalaşma ildirim sürəti ilə gedir, yanacaq bahalaşan kimi hər şey bahalaşır. Ona görə yaxşı olar ki, bir dəfə ümumiyyətlə o məsələyə ayrıca bir müzakirə, bir yığınca həsr eləyək, görək bizim əhalinin real gəliri ilə o qiymətlərin artırılması uyğun gəlir, yoxsa yox. Daha sonra gündəliyə daxil olan Müstəqillik günü haqqında Azərbaycanın qanun layihəsinə edilən dəyişiklik müzakirəyə qoyularaq birinci oxunuşda qəbul edildi. Qanun layihəsinə əsasən mayın 28-i Müstəqillik günü, oktyabrın 18-i Müstəqilliyin bərpası günü elan olunacaq. Deputatlar yeni qanun layihəsinə edilən dəyişikliyin sosial şəbəkələrdə manipulyasiya edildiyini bildirdilər. Bu vaxta qədər Respublika günü kimi qeyd etdiyimiz tarixi də bundan sonra Müstəqillik günü kimi qeyd edəcəyimizlə bağlı dəyişiklik etməyə hazırlaşırıq. Müstəqilliyin bərpa edilməsi ifadəsi milli yaddaşımıza və bütün dünyaya informasiya vermiş olur ki, biz 1991-ci ildə dövlət müstəqilliyimizi bərpa etdik. Yəni, əsl müstəqillik tariximiz isə 1918-ci ildən başlayır. Bu isə tamamilə fərqli məsələlərdir. Çünki birinci halda müstəqillik tariximizi təqribən 30 illik, ikinci halda isə 103 illik tarixi keçmişimizlə əlaqələndirilmiş olur. İclasda həmçinin müstəqilliyin bərpası gününün qeyri-iş günü olması təklif edildi. Aynur Əliyeva, Emil Rızayev, ARB Xəbər. Elə Milli Məclis üzvlərinin də zaman-zaman müzakirə etdiyi məsələ təhsilin keyfiyyəti və əmək bazarı arasındakı uyğunsuzluq. Hazırda ölkənin 51 ali təhsil müəssisəsində 186 min tələbə təhsil alır. Hər il ali məktəbləri bitirən 200 minə yaxın gəncin yalnız 42%-i əmək bazarında özünə yer tapa bilir. Təbii ki, öz ixtisası üzrə çalışmayanların da sayı yüzlərləndir. Buradan belə nəticəyə gəlirik ki, ali təhsil müəssisələrini bitirən gənclərin yarıdan çoxu əmək bazarından kənarda qalır. Hətta bəzən universitetləri bitirənlər öz ixtisasına uyğun iş tapmadığı üçün yenidən peşə təhsili müəssisələrinə müraciət edirlər. Elə son vaxtlar işə götürənlər də daha təcrübəli təhsil verən peşə təhsili müəssisələrinin məzunlarını işə götürməkdə maraqlı görünür. Araşdırmamız var. Diqqət ekrana. Mən 2005-ci ildə Kooperasiya Universitetinə daxil olmuşam, Azərbaycan Kooperasiya Universitetinə. Oranı iqtisadiyyat üzrə demək olar ki, qurtarmışam. Prosto iş şəraiti ilə əlaqədar ixtisasıma uyğun beynəlxalq münasibətlərdir. Onunla uyğun iş tapmadığım üçün başqa sahəyə yönəldim. Sırf istifadə edəcəkləri, nə bilim, belə deyək də, pul qazanacaqları bir sənədə yönəlsinlər. Mən indi o vaxt 18-19 ilə hamı cavan olub, gənc olub da, ən yaxşı fakültəyə yazım, ən belə prestijli fakültəyə yazım, burada oxuyum, amma halbuki elə deyil. Reallıq indi 5 il, 6 ildən sonra görürsən ki, sən o sahə üzrə demək olar ki, işləyənmirsən. Bəhruz Vəlizadə Sənaye və İnnovasiyalar üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzində avtomatika ustası ixtisası üzrə təhsil alır. Artıq öz ixtisası üzrə iş də tapıb. Yəni ona 4 ilə başa gələn ali təhsil diplomunun verə bilmədiyini peşə təhsil müəssisəsi verib. Bəhruz kimi universitet diplomu rəflərdə tozlanan öz ixtisasına uyğun iş tapa bilməyənlərin sayı yüzlərlədir. Buna görə də son illər ali təhsil müəssisələrini bitirənlər arasında peşə təhsili üçün müraciət edənlərin sayı artıb. Bəs niyə ölkənin əsas kadr bazası hesab olunan ali təhsil müəssisələri müasir əmək bazarının tələblərinə uyğun işçi yetişdirə bilmir. Burada artıq əmək bazarında yeni tələblərin və təkliflərin olmasına irəli gəlir. Bir çox hallarda işə götürənlərin etdikləri tələblər ali təhsil müəssisələrinin auditoriyalarında təhsil alan şəxslərə verilən biliklər və bacarıqlar deyil. Xüsusən peşə təhsili müəssisələrinin məzunları əmək bazarında daha çevik işlə təmin edə bilir. Ali təhsil müəssisəsi əmək bazarından çevik işləməlidir. Ali təhsili bitirdikdən sonra əldə etdikləri biliklər texniki və texnologiya baxımından müasir dövrdən geri qalır. Ali təhsil müəssisələri hər gün cəmiyyətdə, elmdə, texnologiyada baş verən yenilikləri avtomatik olaraq auditoriyaya gətirməlidir. Yəni paralel iş aparılmalıdır.
Ekspert deyir ki, hazırda ali təhsil müəssisələrində bunun tam əksini görürük. Universitetlərin çoxunda qocaman professorlar, akademiklər hələ də 10-20 il öncəki mühazirələrdən istifadə etməklə tədris verir. Bundan başqa bu müəssisələrdə hələ də nəzəri biliklərin tədrisi üstünlük təşkil edir. Laboratoriyaları, emalatxanaları isə Sovet dönəmindən yadigardır. Təhsilin əsas hissəsini təşkil etməli olan təcrübə otaqları çox az ali təhsil müəssisəsində müasir standartlara cavab verir. 4 il boyunca yalnız hansısa tərifləri, düsturları, mühazirələr əzbərləyib imtihan verən gənci təbii ki, heç bir müəssisə öz işçisi kimi görmək istəmir. Peşə təhsili ali təhsildən və yaxud da akademik təhsildən fərqli olaraq daha çox praktiki və tətbiqi üsulla öyrənməni özündə əks etdirir. Əmək bazarının strukturunu da nəzərə alsaq və əmək bazarında dəyişən çevik dəyişikliklər də nəzərə alsaq, peşə təhsili vasitəsilə qısa bir müddətdə həmin tələbata uyğun olaraq tədris təlim prosesindən keçərək əmək bazarına daxil olmaq olar. Hazırda 72 peşə təhsili müəssisəsində 120 ixtisas üzrə 24623 tələbə təhsil alır. Son illərdə peşə təhsili müəssisələrinin maddi texniki bazasının təhsil resurslarının yenilənməsi və yeni qərarla bu müəssisələri bitirənlərin imtahansız ali təhsil ocaqlarına qəbul olma imkanının yaradılması peşə təhsilinə marağı daha da artırıb. Amma təbii ki, elmə yiyələnib özünü təkmilləşdirməkdən başqa hələ də diplom xətrinə bəzən də atsan üçün ali təhsil almaq istəyənlər var. Mövcud reallıqsa budur ki, artıq əmək bazarı ali təhsil diplomu olan təcrübəsizləri yox, təcrübəsi və bacarığı olanları istəyir. Ali təhsil müəssisələrinin isə tələbələrinə təcrübə, diplom, daha sonra isə iş verə bilmək üçün yenilənməyə, müasirləşməyə, tədris istiqamətini dəyişməyə ehtiyacı var. İlahə Məmmədova, Qadir Əliyev, Həsən Eltürk, ARB Xəbər. Yolun tutulması azmış kimi əlavə maneələr yerləşdirilib. Gediş-gəliş yolunun ortasından təkərlər düzülüb. Dayanmaq üçün nə qədər pul verirsiniz? Bura bir mi? Buranı nə vaxtdan bağlayıblar, təkər qoyublar? Olar ardısa bir iki ay. Bağlayanların kim olduğunu soruşduqda eşitdiyimiz ənənəvi cavab. Valla onu bilmirəm. Cavab de qurumun tapılmadığı paytaxtın daha bir mənzərəsini göstərəcəyik. Bəli, diqqətiniz bizdə olsun, davam edirik. Sabiq bələdiyyə sədrinə qarşı cinayət işi başlanılıb. Cəlilabadın Muğan bələdiyyəsinin sabiq sədri Aygül Məlikova öz qulluq mövqeyindən istifadə etməklə 2020-ci ilin yanvar-dekabr ayları ərzində bələdiyyə mülkiyyətinə aid 62 hektar ərazisi olan torpaq sahəsini qanunsuz yolla ayrı-ayrı şəxslərin icarəsinə verməsi və dövlət büdcəsindən bələdiyyə ayrılan 4070 manat vəsaiti şəxsi ehtiyaclarına xərcləməsi, bundan başqa daha əvvəl həmin vəzifədə işləmiş Rasif Həsənov tərəfindən özünə 2240 manat məbləğində artıq əmək haqqı yazılması nəticəsində ümumilikdə 6310 manat məbləğində bələdiyyə büdcəsinə ziyan vurub araşdırmalarla məlum olub. Faktla bağlı cinayət işi başlanılıb. Xəzərin Pirşağı sahilində 10-a yaxın su iti cəsədi aşkarlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin bioloji müxtəlifliyin qorunması xidmətinin rəsmisi Arzu Səmədova bildirib ki, heyvanlardan 7-si əvvəli aiddir. Nazirlik rəsmisinin sözlərinə görə cəsədlərin əksəriyyəti tamamilə çürüyüb. Nisbətən bütöv qalan cəsədlərin müşahidəsi zamanı üzərlərində kəsici alət izləri görünür və belə qənaətə gəlmək olur ki, yem axtaran zaman balıqçı torlarına düşən su itiləri elə balıqçılar tərəfindən öldürülüb. Qida axtarışı zamanı su itiləri özlərinə dənizdə olan iri daşlara çırpırlar. Yaşlı su itiləri də məhz bu zaman zədə alaraq tələf olub, dalğa ilə sahilə çıxma ehtimalı var. Hər halda bu araşdırmanın nəticəsindən sonra dəqiq səbəb bəlli olacaq. Və hər gün Koroğlu metrosu ətrafından işə gedib gələnlərin yaşadığı əzab əziyyət. Daha doğrusu onları buna məhkum edənlər var. 1 manatlıq taksilər. Oxşar vəziyyət paytaxtın əslində əksər ərazisində yaşanır. 20 yavar, 3-cü mikrorayon dairəsi, Şamaxinka və s. Məsələ ictimailəşir hərdən və polis işə düşür. Bir müddət bu taksilər gözə dəymir. Amma bu da bir müddət olur. Koroğlu metrosu istiqamətində vəziyyət daha pisdir. Yol təkərlərlə az qala çəpərlənib. Gündüzü eşidək. Bu
Bura Koroğlu metro stansiyasının giriş-çıxış nöqtəsidir. Daha dəqiq desək, üzü Ziya Bünyadov prospektindən gəlib Qaraqarayev metro stansiyasına, həmçinin havalimanına aparan asma körpünün altı. Burada eni təqribən 4 metre olan avtomobil yolundan tutmuş, piyadaların keçidi üçün nişanlara və səkilərə qədər şərait yaradılıb. Amma digər ki, bu şəraitə baxmayaraq yolun bir hissəsi hər kəsin üzünə bağlıdır. Məndən solda sürücülərin avtomobillərini park etməsi üçün uyğun şərait yaradılıb və hazırda da avtobuslar, eləcə də mini avtomobilləri həmin ərazidən dayanıb. Amma görünür, kimlərəsə həmin ərazi bəs eləməyib. Ona görə də ərazidə əlavə parking yeri yaradılıb. Bunun üçün isə gediş-gəliş yolunun ortasından təkərlər düzülüb. Bundan başqa piyadalar üçün nəzərdə tutulan yolların qarşısı da beton piltələrlə bağlanılıb. Bir sözlə, körpünün altında 1 metr belə boş yer qalmayıb. Burada dayanmaq üçün nə qədər pul verirsiniz? Bura 1 man. Buradan çıxa bilirsiniz girəndə? Yox, çıxa bilmirəm. Hansı tərəfdən çıxırsınız bura girəndə? Elə düz gəlib düz gedirik. Yəni buranı nə vaxtdan bağlayıblar, təkər qoyublar? Olar ardısa bir 2 ay. Mən elə buradan gəlirəm, buradan da elə qayıdıram. Açıq olsa yəni buradan girib çıxmaq olardı, yəni rahatçılıq olar. Körpünün altının kimlər tərəfindən dayanacağa çevrilməsini öyrənmək üçün ərazidəki nəzarətçiyə yaxınlaşdıq. Hansı qurum verib ümumiyyətlə buranı? Valla onu bilmirəm, valla ki. Onu... O təkəri də onlar qoyub bura. Ha, özləri bağlayıb. Mən də burada işçiyəm. Yəni, mən nəzarət edirsiniz siz? Nəzarətçiyəm. Yəni, günlük bir avtomobildə nə qədər pul yığılır? 50 qəpik də deyil, 50 qəpik. Ərazidə yol nişanlarını görüb məsələdən Bakı Nəqliyyat Agentliyinin də xəbəri olar deyib, qurumun mətbuat katibi Mayıs Ağayev ilə əlaqə saxladıq. Bildirdi ki, söz gedən ərazidə parklanma yerinin təşkili ilə bağlı agentliyə hər hansı müraciət daxil olmayıb. Bu isə o deməkdir ki, həmin parklanma yeri tam qanunsuzdur. Amma maraqlısı odur ki, araşdırmalarımız zamanı mövcud qanunsuzluğunun qarşısını alacaq qurumu da tapa bilmədik. Çünki nə Bakı Nəqliyyat Agentliyindən, nə Avtomobil Yolları Dövlət Agentliyindən, nə də Bakı Şəhər Baş Polis İdarəsindən məsələ ilə bağlı cavabdehlik daşındığı bildirildi. Gündüz Vaqifoğlu, Vasif Miradəmoğlu, ARB Xəbər. Ötən ilin bugünü düşmən cəbhədə uğradığı ağır məğlubiyyətin fonunda yenidən Azərbaycanın ikinci ən böyük şəhəri Gəncəni hədəf aldı. Ermənilər Gəncəni bu dəfə Toçka-U raketi ilə vurdu. Nəticədə 10 nəfər şəhid oldu, 40 dinc sakin yaralandı. Allah'ım. 11 oktyabr saat 02:00-da Gəncə erməni silahlı qüvvələrinin atdığı skat ballistik raketin səsini oyandı. Raket yaşayış binasının üzərinə düşmüşdü. Artıq 4-cü dəfə idi ki, düşmən Gəncəni hədəf alırdı. Dəhşətli hücum nəticəsində bina yerlə yeksan oldu. 9 nəfər hadisə yerində dünyasını dəyişdi. Daha bir nəfər isə xəstəxanada şəhid oldu. 40 dinc sakin isə yaralandı. Qurbanlar arasında qadınlar və uşaqlar da var idi. Atəşkəs rejimi tətbiq olunandan sonra demək olar ki, dərhal Ermənistan öz çirkin əməllərini davam etdirmişdir. Bir müddət ara vermişdik, çünki biz sözümüzə sadiqik və bir halda ki, bu atəşkəs haqqında açıqlama verilmişdir. Biz ümid edirdik ki, bundan sonra Dağlı Qarabağ məsələsi siyasi yollarla çözüləcək. Gəncə hərbi əməliyyatların getdiyi ərazilərdən 60 kilometr aralıda yerləşsə də raket zərbələrinə məruz qalırdı. Bu, Ermənistanın beynəlxalq hüququ kobud şəkildə pozulması ilə yanaşı ölkənin məqsədlərindən də xəbər verirdi. Qanlı terror bir daha sübut etdi ki, Ermənistan dövlət səviyyəsində terroru himayə edir. Məqsəd aydındır. Mülki əhali arasında mümkün qədər çox itkiyə səbəb olmaq və təşviş yaratmaq. Üçdən çox yaşayış binası tamamilə dağılıb. Hamı Toçka-U raketinin dağıdıcı xüsusiyyətlərindən təkcə hədəfə deyil, ətraf ərazilərə də təsir göstərdiyindən xəbərdardır. Əhalinin sıx məskunlaşdığı yaşayış ərazisinə belə bir raket atmağın sivilləri öldürməkdən başqa səbəbi ola bilməz. Biz bunu Ermənistan hərbi və siyasi rəhbərliyinin Azərbaycan xalqına qarşı törətdiyi genosid, hərbi və müharibə cinayəti kimi qiymətləndiririk. Ermənistan isə riyakarcasına deyilənləri inkar edir. Yalnız birinci hücumun məsuliyyətini öz üzərinə götürürdü.
Bu Gəncə saldırısının səbəbkarı Ermənistanın hərbi siyasi rəhbərliyidir. Bizdə olan məlumata görə bu qərar şəxsən Paşinyan tərəfindən verilmişdir. Gəncə terroru dünya mediasının gündəmində də yer alır. Həyatını kaybedənlər arasında 3 çocuk var. Ermənilər nə qədər təxribatlar törətsələr də, Azərbaycan xalqının əzmini qıra bilmədilər. Ordumuz döyüş meydanında qisasına alaraq ərazi bütövlüyümüzü bərpa etdi. Aidə Zərgərli, İsa İsayev, ARB Xəbər. İlə 44 günlük vətən müharibəsinin gedişatında azadlığına qovuşan Xocavəndin 3 dəfə adlanan ərazisindən tərk edilən hərbi mövqələrdən silah-sursat aşkarlanıb. Laçın rayon polis şöbəsi əməkdaşlarının keçirdiyi əməliyyat zamanı tapılan 1 avtomat, 3 müxtəlif növ pulemyot, 9 əl qumbarası, 11 avtomat darağı, 1 minatanın nişangah qurğusu və 3500 müxtəlif çaplı patronlar aidiyyəti üzrə təhvil verilib. Saloğlu yenə də öz sözünü deməkdədir. Bu dəfə Saloğlunun Mingəçevir şəhərində növbəti dealer mağazasının açılışı olub. Saloğlunun bu dealer mağazası da öz möhtəşəmliyi, məhsullarının zövq oxşayan üslubda sərgilənməsi ilə bölgədə seçilməkdədir. Burada Saloğlu fabriklərində istehsal edilən bütün mebellərə zövqlü toxunuşlarla sahib ola bilərsiniz. Keyfiyyətə hər kəsə bəlli olan mebellər Alman və İtalyan dəzgahları vasitəsilə Saloğlu fabriklərində istehsal edilməkdədir. Hətta hazırda Saloğluda 25%-dən başlayan indirimlər də qüvvədədir. Yüksək sürətlə hədəfə doğru irəliləməkdəyik. Saloğlu fabriki olaraq keyfiyyətli istehsal prosesimiz, daxili bazarda dilə şəbəkə sistemimizin qurulması, bir sıra xarici ölkələrə etməyə başladığımız ixracat və s. kimi yeniliklər ölkə üzrə peşəkar inkişaf yolunda olduğumuzun bariz göstəricisidir. Bütün dilə şəbəkələrimizdə Saloğlu məhsullarımız eyni qiymətlə müştərilərə təqdim olunur. Ölkəmizdə olduğu kimi gələnin sonuna dək brendimizi azı 15 ölkədə də zirvəyə daşıyacaq. Növbəti şad xəbərim isə Zaqatala sakinlərindədir. Yaxında Zaqatala da olacaq. Hər zövqə və hər evə uyğun mebellərə sahib olmağınız üçün Saloğlu Mingəçevir dealer mağazasına baş çəkməyiniz məsləhətdir. Və bununla da buraxılışımızı yekunlaşdırırıq. Diqqətinizə görə minnətdaram.